from the club to the master bedroom. Lleno o en enero. Eğer kim bu oyunu oynayıpsa ve bu oyundan hoşu gelirse altta yorumları yazsın ve like atsınlar. Abone olmağınızı da istəyirəm yani.
Dim yn got yma le iawn. Dwi'n got yn. Dwi'n snau yn top yn modi. Dostlar, bu günlük bu qədər. Sağ olun. Yəni, buna çoxlu like gəlsə və abunə olsanız, mən çox sevinərəm. Və buna çox abunə olarsanız, gələn səfər popçiyə çəkəcəm, yəni public mobili. Yəni, sağ olun.